Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Əvvəldən belə oldu, məsələn, məndən gəldilər sifdə, bax, orada tikili timişdim, onu söhdülər. Anam ağır xəstədə ölüm halındaydı. Devlətdən, prezidentdən bizə kömək olmadı. Deməli, hansı balinsə apardıq, kömək olmadı. Ağır vəziyyət edildi. Deməli, mən balinsədə olan vaxtı, deməli, bura polislər gəldi, məsələn, buradan köçməlisiniz. Niyə, dedi icra hakimiyyəti, İradə xanım deyir ki, sotu 15 minlə bizə pul verməlidir. Bir sot yeri 15 minlə. Bura qızıl fondda olan torpaqdır güya. Deməli, gəldim ki, mən dedim ki, mən pulum yoxdur, deməli, gəldim ki, mən balinsədə olanda, anam yanında qalırdım balinsədə. Övladımla var, anam yanında qalırdım balinsədə. Gəldim ki, evi uçurduqdular, sonra deməli, anamın vəziyyəti ağırlaşdı. Mən Cavid Qurbanovun müavininə zəng elədim, mənim telefon nömrəsi var ki, başıma belə hadisələr gəlir. Yəni, hər də məsələn, mən sifdə məsələn, bu hadisələri məsələn, başımızdan gələndə də biz məlumat verdik. Yalandan dedilər ki, məsələn, ki, bizi apardılar qaşın koma, ki, sizə ev verəcəyik. Deməli, hələ orada da deməli, dedilər ki, məsələn, ki, sənədləri alın. Cavidin müavininə dedilər ki, Qaşqın komda, Qaşqınlar komitəsində. Deyilər məsələn ki, sənədlər alın, sənədləşdirin, bu insana yardım olunsun, kömək olunsun, ev verilsin. Amma hələ indiyə qədər bizə nə ev vermədilər. Hətta məsələn, deməli, bax, bu Cavid Qurbanov verdiyi, bax, bu kontineridə, hamısı baba gəldilər İradənin başçısı oğlunun əmri ilə, İradənin əmri ilə. Erməni, vallahi erməniyə belə zülm eləməz. Nədən ki, erməni ilə bunların fərqi yoxdur. Çünki mən onların əmisinə, dayısına, qardaş başına, xalası mamasına güllə atmışam. Bütün Azərbaycan xalqım da bilsin ki, mən erməni ilə üz-üzə mahirb aparıram. Erməni ilə. Allahın olsun, erməni necə ki, Xocalının gedib baba qırdı milləti, baba tarmarı elədi. Azərbaycan xalqı da bilsin ki, Azərbaycanda yaşayan İradə xanım ermənidir. Onun sənədlərini arıb axtarsanız, bəli, erməni kim, erməni pisdirlər. Mən nətər o şeydə Rusiyada maziyan gəlirlər ki, mən Azərbaycanın vətəndaşıyam. Hətta məsələn ki, maziyan gəlməsən gəl Azərbaycanlığa imtina eləginən gör nə günə qalmışsın. Azərbaycan gör nə günə qalır. Deməli, maddiyəsə Azərbaycanda sənin məsələn sənə ev vermirlər, şərait vermirlər. Heç olmasa imtina eləginən gəl-gələn Gürcüstandan mı, harda mı keçirməsən sənə Rusiyanın hansı torpağında desə sənə ev verək, yaşayış verək. Mən nətər məsələn Azərbaycan vətəndaşı ola-ola, Azərbaycan hüquqları ola-ola, qanunları ola-ola, mən qardaşlarımı şəhid edən erməniyə mən nətər yerim qısılım. Nətər? Heç olmasa bu Azərbaycanın o məmur işçiləri, o şeydir, prezident aparatının hamısına kimi. Heç olmasa bunların bir qeyrəti olsun, məsələn, mənim kimi Azərbaycan yolunda can qoyanları bir ev versin də. Mən onlardan nə istəyirəm mən? Sizə zəng eləyən erməni idi. Mənə zəng eləyən erməni idi. Rusiyadan zəng eləmişdi. Rusiyadan zəng eləmişdi. Siz Azərbaycan vətən sizə əgər ev vermirlərsə, acından ölürsünüzsə, imkanınız yoxdursa, yəni imtina eləginən gəl Gürcüstanın o üzündə, postunun o üzündə. Sizi gözləyirəm. Hansı vaxt gəlsəniz. Gəlin orada məsələn, mən xarici pasportunuzu alın, imtina edin, çıxın gəl mən sizə ev verim, ev alın verim. Sizə şərait salın. Azərbaycan da görsün, utansın ki, öz xalqı, öz məsələn, bizim üstümüzdə düşmənçilik aparan insanlar acınacaq vəziyyətlərində bizim adımız betdam olub. Nədən ki, erməni, bizim adımız deyil betdam olub. Özünüz erməniləriniz sizi bu hala salıb. Səyyəb bəy, siz Qarabağ müharibəsi iştirakçısınız. Bəli, bəli. Hansı illərdə, hansı sistemlərdə bir dənə döyüşlərdə iştirak edərmisiniz? 733-də olmuşam, 888-də olmuşam. Yəni, Qusar batalyonda, deməli, Nasosunda olmuşam. Könüllü olaraq, hələ o vaxt heç mənim yaşım çatmırdı. Olmuşam, deməli, amma 55 manat pul alıram. 55 manatı verək, adicə məsələn də simişkiyə verək. O toyuq 100 dənə simişkə elir, 50 qəpili simişkə elir. O toyuq 10 günə onu yeyir, qutarır. Bizim bu prezidentimiz, bizim bax bu orqanlarımız bu 55 manatdan ailəsini uşağını dolandıra bilərmi? Yəni o 55 manatla mən dövlətin yolunda can qoymuşam, şəhid vermişəm. Deyirlər vətən sağ olsun. Amma bunu xalqımız başa düşməlidir ki, vətənin sakinləri bu halda yaşayırsa, hansı vətəndən danışaq? Hansı millətdən danışaq? Hansı dövlətdən danışaq? Millət batır acından ölür. Get bax şəhərin hər yerinə get, işçi qız axtarılır. Xanım tələb olunur. Bir dənə kişi tələb olunan bir idarələr var mı? Siz hazırda işsizsiniz? Heç hazırda mən işləmirəm. İş yoxdur işləyən. Deməli, sigaret satırdım, Allah yaxşı insanlara kömək olsun. Gedib hoptovoylardan sənətimi qoyurdum, zalot qoyurdum, gedib aparıb Sumqayıtın maşın bazarında satırdım, dolanırdım. Onu da İradənin başçısı oğlu erməni qohumları.
Deməli gəldim, mənim siqaretimi də, bax emeşimi də dağıtdılar, heç nəm yoxdur. Bax Cavid Qurbanov verdiyi konteynerdə dağıtdılar, döktülər. Deməli siqaretimi də apardılar. Mən indi Hoptovoy oradan hər yerdə mazeyən gəlir, qardaş borcumu ver. Hoptovoy siqaret aparıb satmışsan, simişka aparıb satmışsan, mən pulum verin, haradan alım verim. Axı deyirəməsən, görürsən, bax ermənilər məni qarət eləyib. Mən haradan alım o pul verim? Yücəlməsən, Azərbaycanımızın bax, prezidenti bu işi görmürmü? Məsələn, nə qədər məsələn, insan dillənəni basırlar içəri. Hədə mən 102-yə məlumat verirəm, mən polis arasında deyirlər ki, vətən xaini, yenə çəkiliş apartdımsan mı? Yaxşı, mən vətən xainiyəm, məsələn, bax, bu döyüşməyənlər, mən bilirəm, məsələn, əxirdə deyirlər ki, erməni qardaşlarımıza güllə atmısan. Azərbaycanda o şəhid olan insanların, bax, get yenə gör, bir dənə şəhidin abidəsi varmı? Bir dənə məsələn, şəhid ailəsə bax, kömək elənimi? Kim də ev verilibsə, hamısı cibinin pulu ilə, qaşqın koma gedirlər, pul verirlər, ev verilir. Siz həm şəhid ailəsiniz, həm də özünüz Qarabağ müharibəsi. Bəli, anam öldü, şəhid anası öldü, kömək olunmadı. Hər deməsində mənim başım bax, burada qarışdığına görə anamın orada gəlib, Bərdədə çərpişdən tikilmiş daxalı vardı. Getmişəm ki, oranı da dağıdıbdılar. Deyirəm polis, 102-yə zəng edirəm ki, məsələn, anamın evini dağıdılar falan. Bakın, polislər gəlir, sıxır, bana deyir ki, sən vətən xainisən, nədir dünyanı almışsan ağzına? Səni deyir, güllələmək lazımdır, səni güllələmək. Niyə aşağı rəfsiz polislər, niyə? Anamın evi qarət edirlər, dillənmə, vətən xainisən. Deməli, öz evimi qarət edirlər, məsələn, evin deyəndə, baba, bu yaşayışın budur da. Bunu elə isə bu, o vəzifəli şəxslər utanmırmı, məsələn, nətən, məsələn, erməniliklə, bizi torpaqlardan qavan ermənilər, məsələn, dinə gəlir, məni ev dəvəti eləyə bilir, bizim öz böyüklərimiz mənə ev verə bilmir. Bunu o heçəm, utanmırlar bunu. Belə bu nə qədər, məsələn, bunlar, şey, elə hər nəfərə bir maddən yığılsa, məni kimi 100 dənə yığıl, 1000 dənə insana ev də vermək olar, əgər devlət yoxdursa. Siz həmin şəhid ailəsiniz, həmin Qarabağ müharibəsi veteranı, həm də məcbur köçkünsünüz. Bəli. Mənzil probleminin həlli üçün dövlət qurumlarına rəsmi qaydada müraciət eləmişsiniz? Qaşqın komandaya getmişəm, müraciət eləmişəm. Ərzəmi də alıbdılar. Deməli, Cavid Qurbanovun qəbulunda olmuşam, özünü görməmişəm. Hələ indi qədər vəzifəyə gəlib, özünü görməmişəm. Amma mavininin qəbulunda olmuşam. Deyir, mavinidir. Yəni, elə sənətləşdir, mavindir. Deməli, bax, deməli, acı mənim iki dənə övladım var, ispazma, dil qatar, altı dənə övladım ölüb. Adi deyəmizdə, vayənkomatın yanına gedirəm, deyəmizdə, bax, o vaxt apardığınız yolda dil qatlandı, dediniz, məsələn, vayənkomat dedi ki, balan ölür, mən nətər edirəm, dil qatlanıb. Dedim ki, o ispazmadı, simis, nə o şeydir, dərmanları qaçışdır, vurmazsa, simis eləməzsə, o uşaq əmələ gələsi deyil. Onun bir şey deyil, vayini biletini də vermirlər ki, baş komissarlıq, məsələn, şey, mənə pul tələb eləyir. Niyə? Hardan alım verim? Bu 55 manatı məsələn çörəyə verimmi? Yoxsa övlad saxlayayım mı? Baba belə çöllərdə onun bunu məsələn. Mən çöllərdə yaşamayalıyam mı? Gəlsin bax özləri yaşasın belə yaşasın. Bax indi bax məni burdan çıxartdılar. Mən baba erməni ki mənim burada talanqara adət elədi. Burada məhəssə saldılar. Burada idarə saldılar. Baba məndən başqa hamısı qaşqınlar. Niyə onları eləmələm mən eməmən oldum? Çünki erməni qohumlarına güllə atmışam ona görə elədim. Əgər səhvim varsa, məsələn, araşdırsana, bax, bax, burada yaşayanımızı, bax, onlar da qaşqınlar. Mən də qaşqınam. Qarabağ eləm, şəhid ailəsim. Amma bunların heç birinin arasında nə döyüşçüsü yoxdur, nə Qarabağ eləm yoxdur, nə heç nə yoxdur. Prost, Azərbaycan bir dənə şey başa düşdü ki, Azərbaycan bölünüb başqa-başqa qitələrə. Kimdir, məsələn, Laçınlıdır, Fərəzovun adamlardır. Kimdir, İradə xanım Fərəzovun adamıdır. Kimdir bu? Başım çıxmırlar. Bu Fərəzov da, bu da qaşqındır, ölmü. Bu iradənin qadınlığı olsa da bir qeyrəti var mısın, başa düşmürmən məsələn, mən ki, devlət yolunda can qoyanları çöllərə tökürlər. Nə üçün? Pul bir qəbirdə qədərsən bunların qeyrətini əlindən alıb. Mən harada yaşayayım, babama baxsınlar, babama harada yaşayayım. Əgər məni, məsələn, mənə kömək eləmirlərsə, mənə ev vermirlərsə, qardaş, istəmirəm da, məsələn, düz məsələn, olsa mən axırda devlət vətən xainisən. Azərbaycanda can qoymuşsan, erməni qardaşlarımıza güllə atmışsan, can qoymuşsan, vətən xainisən. Bəli, məsələn, axırımız budur. Onu məsələn, heç olmasa mənə imtinə kağızı versinlər, mən Azərbaycanda çıxarsınlar, heç olmasa o düşmən ermənilər mahkum eləsin. Azərbaycanda məsələn, yəni, Azərbaycan oğlanları, yəni bu torpağın üstündə can qoyub ölənlər, şəhid olanlar, hamısı yaddan çıxıb gedəcək hamısı. Bizi kimimiz insana bilsəniz, o vaxt Allah rəhmət eləsin, Heydər Əliyev deyirdi ki, kasıb qalmayacaq. Bəli, təmizlənəcək, bizi kimi o can qoyanlar məhv olub gedəcək, necə o türlərin sözləməsi çöpə atılır. Axırda məsələn, milyonçular yaşayacaq. Azərbaycanda bəli, Azərbaycanda kəsib qalmayacaq, öləcək.
yersiz ölçü kimi ölüb qırılıb gedəcəyimiz. Xahiş edirəm mənə kömək eləsinlər. Baba Azərbaycanda o yaxşı insanlar var, o pullu insanlar var. Mən məsələn heç olmasa öz məsələn balasının fitrəsini almaq bilən bizə göz ev versin heç olmasa. Heç olmasa prezident olsa baxası deyil. Dəfələrlə Mehriban xanım qəbulunda olmuşam, rəhmətli anamla getmişəm. Heydər Əliyev idman kompleksində getmişəm. Ərzə yazmışam, xalası qızı məni qəbul edib, bizi qəbul edib. Deyir ki, ev adı şeyim, hələ ev tikilmir. Sizə ev verilmir hələ. Yaxşı, nəyə görə verilməsin? Şəhid anası öldü, banisədə qoymadılar. Dedilər, şeydir, şəhid anası axırda şeyləndi, diləni dolanırdıq. Deməli, ona kömək olunmadı. Anam öldü, deməli, 200 manat deputatın mavini mahpul verir ki, apar gələn bunu, anan qəbrini götür və ehsanını ver. 200 manat ana qəbrini götür və ehsan vermək olarmı? Hansı deputatın köməkçisi? Cavid Qurbanovun mavini. 200 manatla, sizin antverimə gövdəki Allah, 200 manatla qəbri daşı qoyub üstünə ehsan vermək olarmı? Hətta da mənim anamın o 3 aylıq pensiyasını onu da vermədilər. Bu yaşma hansı devlətdən danışaq, hansı millətdən danışaq, hansı qeyrətdən danışaqmaz mən bax, mən bu vəziyyətə yaşayıram. Mən nə cəməzmə, məsələn, çünki məsələn, o araşdırılsa, axtarılsa, bunların soy köklərində erməni qatları var. Mən nəyə görə məsələn, bu devlətin yolunu mən zan qoymuşam, nəyə görə? Utanıram, mən Allahımız məclisə danışa bilmirəm. Şəhsən məsələn, yəni torpağa gedən anası başlı getmiş deməkdir. Milli qəhrəman, döyüşdə olmayanlar milli qəhrəmandır. Heç döyüş yüzü görmüyor. Taktikası yoktu. Ama bugünkü günde biz demeli Ermeni kohumlarına güllü attığımıza göre biz baba ile taranganlar atılırdı. Ermeni ile bunların farkı yoktu. Sayap Bey, dediniz ki dövlət kurumlara mürasir edilmişsiniz köməklə bağlı. Hələ də bir tədbir görülmüyübdü. Bəli. Bəs bizi izləyənlərə, sizi izləyənlərə müraciətiniz var mı? Müraciətim belə deyilməsində, baba bu qışın oğlan çağıdır, ən soyuq günlərdir. Hələ bala çilədir. Deməli, çöldə qalmağa imkan yoxdur. 19-da önce benim kirəmin vaxtı bitir. Qalmağa yerim yoxdur. Yani imkanı şəxsən, kömək eləsən, sen zaman mənim bu qışı çıxana kimi ya mənə verməsən imkan eləsinlər. Siqaretdən, simişkadan satın, heç olmasa dolanım. Ay, məsələn, heç olmasa o kirəmi ödəyim. Kirəyə məsələn gücüm çatmır ki, nədən ki pul yoxdur. Kömək eləyənlərə kirə tutdular, verdilər. Allah kirə tutanlara kömək olsun, kömək eləyənlərə kömək olsun. Daha ki, yoxdur, heç nəyim yoxdur. Yani nətər deyirlər, getdim ehsan verdim anama. Allah kömək eləyənlərə Allah kömək olsun. Ondan sonra bir də məsələn bax yani kirə tutmuşam. Ayrıca yolum yoxdur mənim. Ümidim bir də məsələn o imkanlı şəxslərdən xahiş edirəm. Bir məsələn bir Azərbaycan bir vətəndaşı mənə kömək eləsinlər. Al vermi eləyim məsələn ya bir kirəmi tutsun mən yaşayım məsələn ölməyim. Da nə olar müsəlmanım. Yani mənə kömək eləməkdən xahiş edirəm Allah rızasına mənə kömək eləyin.